Her birinizi salamlayıram. Bugün size çayın yanında dişleme peçeniyeler hazırlayıram. Reseptini videonun altından götürdürdü. Asan ve tez hazırlanır, ucuz başa gelir. Lakin canlarım, ben de sizden bu baştan sizden bir like ve abone istəyirəm ki, həvəsim olsun belə videolar çəkməyə. Gəlin başlayaq hazırlamağa. Bizə cəmisi 2 yumurta lazım olacaq. Onu qabımıza boşaldaq. Üzərinə bir çimdik duz əlavə edə bilərsiniz. Və əlavə etməsəz də olar. Duz əlavə etdim. İndi mikseri götürürəm. Mikser olmasa da olar. Amma ki, sonra lazım olacaq. Ona görə mikseri götürürük, çırpırıq və üzərinə şəkər kirşanı əlavə edirik. Şəkər kirşanınız yoxdursa, mənim kimi şəkəri götürüb üyüdücüdə üyüdürsünüz və bura əlavə edirsiniz. Bəs şəkər nə qədər idi? Şəkərin miqdarı 120 qramdır. Çalırıq, o vaxta qədər çalırsınız ki, bu tamamilə ağarsın. Mən sıxdım videonu, amma ki, kəsmədim. Baxın, nə qədər çaldığımı görürsünüz. Heç sifdə sarı idi, sonra yavaş-yavaş rəngi açıldı. Axırda isə ağ olacaq. Qatılığını sizə göstərəcəyəm. Baxın, siz mikserlə çalan vaxtı onun izi qalacaq üzərində və qaldıranda da bu cürədir. Aha, bu. İndi üzərinə unu əlavə edirik. Unumuz 140 qramdır, onu yarı bölün, əliyin, yarısını ələdiyiz, üstünə şəkərli vanili əlavə edin və ya duru haldadırsa duru halda da əlavə edə bilərsiniz. Vanili əlavə etdik, bir azacıq qarışdırırıq, bir azacıq deyəndə onu yedirdirik bu çaldığımız yumurta ilə şəkərə. Diqqətli izləyirsinizsə, gördünüz ki, burada nə qatıq var, nə yağ var, heç bir şey yox. Və qalan unu da ələdim, yenə də altdan yuxarı qarışdıraraq bunu yumurta ilə şəkərə yedirdirirəm. Nəticədə alınan xəmirimiz, baxın, bu cürədir. İndi bunu bir krem torbasına boşaldırıq və ya çay qaşığı da götürüb çay qaşığı ilə qoya bilərsiniz. Soba tavanızın üzərinə, lakin kağız salsanız daha asan olar, hazır olandan sonra onları çıxardarkən. İstərsiniz belə kiçik-kiçik, istərsiniz iri sıxa bilərsiniz. Amma ki, çayın yanında qənd əvəzinə, bunun altını cızmaq istəyirəm, qənd əvəzinə işlətmək istəyirsinizsə, baxın, belə minik-minik sıxırıq, sonra isə üzərinə şəkər tozu səpirik bir balaca. Bu işi gördükdən sonra qoyuruq qalsın bir saat, bu bir azacıq qurusun. Yəni, o dəqiqə sobaya göndərməyin. 200 dərəcə əvvəlcədən qızdırılmış sobada 7-10 dəqiqə arası bişiririk. Və gördüyünüz kimi 7-10 dəqiqə bişirdim, nəticəsi də budur. Verdiyim reseptdən 50-60 ədəd belə balaca peçəniyələr alınır. Şərqiyə xanımdan bugünlük bu qədər. Siz də hazırlayın, nuşu canlıqlayın. Ruzu bərəkətiniz bol olsun. Ailənizdə həmişə əmin olmanlıq olsun. Gələn videolarda görüşmək üzrə. Bu da qismənim əzizlərim.